Gəncədə Şah İsmail Xətai və Heydər Əliyev prospektlərinin kəsişməsində qəza qeydə alınıb. Bir sayılı marşrut xətti üzrə hərəkət edən Hyundai markalı mikroavtobus Şagman markalı yük maşını ilə toqquşub. Nəticədə mikroavtobusun sürücüsü xəsarət alıb. Şahidlərin sözlərinə görə yük maşını yol işıqvorun qırmızı şığında keçib. Qəza zamanı mikroavtobusa sərnişin olmayıb, faktla bağlı araşdırmalara başlanılıb.